Başlayalım. Hər kəs salam dostlar. Bugün kurs etmə kursuna Royal oynuyorduk. Fuad ya da necə demək şeydir. Bu oyun PUBG'nin çakması ya da PUBG bunun çakması kimi bir şey düşünə bilərsiniz. Oyun bildiğimiz Battle Royal oyundu. Sadəcə təyyarədən tullanılır. Bir de yanında Elmir var. Salam ver Elmir. Sağ Elmir biraz gərginlik yaşayır. Açmamsan sen ekran kaydını. İnsan. Sen şey başlamışsan. İnsan sen. Sen hiç yetişemedin videoyu. Sağlamsız öyleydim bu videoyu. Nasıl? Sağlam vermeden girdim de bu videoya. Demeyin şeyler de sağlam. Neyse. Dedi hara gidelim. Burada öyle bir bitti şey ya. yayından kesmiştim O zaten. boyda malikanelerden nereden çıkan heç nə. Heç bir silah yoxdur. Heç nə yoxdur. Yox, məsələn. İndi Oyun neçəsi bu oyundur? Elə biləsən məndə doluyam. Amma məndə də azdır. Baya azdır çox şey. Bu nədir? Oyunda heç nə yoxdur. Oyunu maksimum qrafiklərdə oynayıram. Deyiləsiz açıq bir şəkildə. FPS elə də şey deyil, yəni. Pis deyil FPS amma normal yəni. Oynama, oynamaq olur, prosto süper deyil. Məndə 65-67 dedi. Əlimdəki silah PUBG-dəki şey mini 14 var idi. Ona çox olur. Nə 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 nə? Hardan sıxır? Burdan. Mən bunu zəhər. Oxu da papam başa çıxdım burdan. Bəziləri görürəm sağ bilər. Səs bu tərəflərdən gəlir. Öldürdüm. Dostlar qolsuz demin xahiş edirəm çünki oyunda bir şey ki silah hassasiyyətini ayarlaya bilmirsiniz də, yəni sinər bizdə deyil. Yəni əslində ayarlamaq olur, yəni sadəcə tepməli silahların tepməyin əngəlləmək mümkün deyil, yəni sadəcə belə belə eləməyin həll edə bilirsiniz. So, yəni məsələn bu silah deyil, hətta bunun mərmisi yoxdur. Nə standardı ki belə? Nəysə sizə necə izah edim, məsələn baxın, bu tapanca deyil, düzdür. Dəqiqəm. Bu tapanca, məsələn bunu belə belə olmağı nə ancaq şey eləmək olur, amma bu silahda bu silahın belə belə eləməyini heç cür əngəlləyə bilmirik, çünki oyun özü belə şey olur. Bir də burada dostlar siz komba siz izləsəz izləməsəz də mən çəkməyə davam edəcəm. İstəyirəm bir Azərbaycanda bir seri olsun da YouTube-da. Məncə yəni, insanlıqda tarixə baxanda desinlər ki, iki dəfə şey çəkib. Elite 900-ünü çəkib iki dəfə. Amma araşdır məncə, səndən qabaq çəkən olan bəlkə də. Məncə yoxdur. Dünyada çünki kombatsiz yazandı, Azərbaycan da heç nə çıxdı. Aha, deyək, skop çıxdı. Rusa bundan. Əslində, iki dənə üç dənə qabaq çəkən olan. Eyni skop yoxdur. Rusa bunun PUBG-dən bəzi plusları var, PUBG-nin də bundan onsuz yetərincə plusu var əslində. Məsələn, senkron barədə mən bilən şeydir, bu da şeydir, daha az senkron çalışır, çünki PUBG böyük bir şirkətlər tərəfindən şey olur. Nədir? Tərkibində çox qrafik tasarımcı, məsələn, PUBG-nin şirkəti, məsələn, bunlar, məsələn, bu, kurs edib üzərdən şirkət də elə də kiçik deyə sadəcə necə izah edimsə. O qədər də yapımcı yoxdur hər halda. Oyun, məsələn, bu oyun oynanırsa 100 min, 200 min, 300 min, bəlkə də daha az, bəlkə daha çox. O oyun 5 milyon, 6 milyon rahat Steam-də oynanır deyəsən. Tək Steam-də ha. Yəni, oyunun bir də düşünün şey halı. Nədir, pirat versiyaların, korsanalların. Bunlar daha şeydir. Daha çox. Məncə, amma Azərbaycanda nəyə danışılır. Məncə amma yəni pulsuzdur deyə bu oyunun pirat şeyin pirat versiyasını heç kim yükləməz şeyin PUBG-nin. Hər nə də olsa pulsuzdur da. Amma belə düşünək ki, məsələn, Steam-dən başa çıxmayan uşaqlar ola bilər ki, indiki məncə biraz daha yaşı az uşaqların məncə yetərində Steam-i anlayışı var düşünürəm görə. Yəni oyun oynamaq istəyən hər halda pulsuz olduğunu görüb bunu yoxlayar da. Amma biz düşünürdük ki, Steam hesabı pulluydu uşaq olanda. Nəsə tapmışsan yaxşısı da. Mənim bir dənə ben, matı iki dənə elə bir şey var. Bir dənə bir üstü, bir dənə şey var. Gəl,
Maşın var hardasa ha. Yok yok. Neyəm bu oyunda? Maşın mı neyəm bu oyunda? Bilmem. Benim. Maşın adam çok bu oyunda. Harasa getmeye Maşların lazımdı. Bakın dostlar maşın skoplar ara. grafikleri yaxşı deyil. Dostu çok adam sistemi. Maşın Bilmem mi? grafikleri ya, maşın kontrolleri de pis değil. PUBG'den bu oyunda maşın grafikleri yaxşı ama PUBG'den maşın sürmeye düzenli yeri var diye rahat maraqlama. Burada hiç şey yok. Maşın Yok sürmeye aslında düzenli bir yeri. yeterince dostlar yer var ya. Yani dedim bu sözleri meşe dolu ola deyirəm aslında. Yok aslında her maşına ait değil məncə her yolun öz maşını var. İndi oyunda şey bir neçə tip maşın var. Onlarla de denemeler. Dostlar bunlar şeylerdi. Bas hərbi nəmlələrdirsə belə yolun ortasında olur bəzən. Bunların içinde belə silahlar var. Bunları sadece burada istifadə edə bilirsiniz belə. Ya bunu gözətləyirsiniz növbəti. Ama bir şey deyim ki, sizin olduğunuz mövqeydə əgər bunlardan varsa, bunun da içində adam varsa, siz çox böyük bəladasınız. Çünki bunların hamısı 300-dən çox güllə barındır içində. İndi mən yoxlamaq üçün bunu yoxlayacağım, ama yani çox adam çəkəcəyinə əminəm. Baxın. O bar dolmamış da şey eləmiyorlar. Hələ bu çox... Adam vurmuş ha. Yox, mən bir de göstərim insanlara ki necədir. Sən məndən çox uzaqdasan. Baxın. Hər birinin bəlkə də nə qədər güllələri var. Ama bu dəqiqə buradan qaçmağımız daha məsləhətdir. Çünki artıq Olur. mən çox adam çəkdim bura. Mən elə bilirəm səninlə oynuyorum ama takım arkadaşımız da şey eləmir ha. Anladım. Mesela oyunu çox anlığı ruslardı məncə. Çünki oyunun çox anlığı niye ruslardı? Deyəsən səhv eləmir. Aha. Oha, bayıldı məni, bayıldı, bayıldı. Bayıldı. Çox yaxınındasan, gəlib çatarsan, ayda 19 saniyə Bayatı səni, nə bayatı səni? nədir? Mərmində deyirəm də Thompson çox zəif silahdır. Bu oyunda da. Ya Pabzi'de ki, belə ki, idi ya ya da. ki, ya kiliseye girip məni çağıracaq ya da mən ölümə məhkum olacağım. Sən götür, sən dost Rortez gəlir gəl, səni. ay da. Neye bakırsan Öldüm. he? Ha, adam orada. Gözle hiç olmazsa kömək edeyim. Ha. Polis. Kilsen adı İngilizce. Ha? Kilsen adı İngilizce. Çuhurcu. Çuhurcu. Necə yazılır? Çıxor. Çıxor. Cırhı diyeceğim yaz. Cırhı. Aha benim yazdım. Allah şaşırdım Yo bundan olan da yazmışam ya. hala. Yunu yo yazmışam. Ana Yo hani u başa yaz. düşürür onu. Uhan'ı bəs. Ama ben anladı artık o. O başa düşülür, o başa düşülür o şey dilinde, oyun dilinde U da yazılır kısaca. Uha. Olur. Allah çıkış yok diyor burada. Burada düştüm diye sen. Yok öyle bir şey yok bu oyunda. Baktın Ha tamam. size bayağı izah edelim ki mesela onlardan o şeylerden olanda ben çalıştıkça uzak durmak lazımdı şeyden. Öyle ay, ateşin başında çağırır beni. Sadmen Silah. izliysen de var. Ha? Ben Şeylerde izliysen bir. çağırdı beni çağırdı. Ha çağırdı. Şam cedi silahımı götürün. Bir dakika. Birinciliği oynuyor. Oynuyoruz birinci bir. Bir dakika. Bunu üre ediyordular hep böyle. Ha. Ben hardayım görebilmiyorum. Okey, çağıram. Bahir. Çalıram, çalıram, çalıram. Ben hardayım, ben sen hiç görebilmiyorum. Sen çok uzaktasın. Gel biraz buralara. Allah Gelirim. haritada özüm görebilmiyorum. Ha, bir gördüm. Oyunun map'i çok eyalı dizayn olunub, hakikaten. Bakın size Ben bir iki... özümü görmek çatın diye. Yok hala da. Yo, ben çatın gördüm özümü. Sen onda çok dibdesin. Çok sağ olsun. Thompson zayıf silahı. Buradan mən... Hani Thompson var ya. Bir sen boyunda oldu. 66. Dostlar bu bizim tez geçmemize yarıyor.
Amma belə bir şey deyə bilərəm ki, sizə, məncə, ayaqqabılar çox önəmlidir. Məsələn, oyunun bu detalları mənim çox xoşuma gəldi. Məsələn, eləmirəm, PUBG-də belə şeylər yox. Bir də indi su, məsələn, su qrafikləri maksimum. İndi sudan çıxdıqdan sonraki effektə baxın. Ekranın sanki su olur. Bir də oyunda bombalar əla əhəmiyyət daşıyır rəqibi. Çünki belə yerlərə girirlər, düzdür. Bunun dörd tərəfi bağlı olan versiyası da var o qabaqdakı su çənin oxşayan şeyin. Bunun dörd tərəfi bağlı olan versiyasında içəridə əyilirlər. Adam Aha. bizden başka 6 nəfər qalıb oyunda, ama adam vura bilməmiş hələ. Oo, mən özümü çox çətin görürəm. Zərfət edəm. Sen hala şey oldun, ne hala? Öldün, elədin. Sen çok uzaklısın. Gel, sen de yakınlaş, ben de yakınlaşayım. Tez atak birbirimize. Nasıl? Aha, ben yer tapdım. Burada şey demək olar, görüşmək olar. İndi, Gel, başlayıb gel yak. susmağa. Aa, kimse sıkır, kimse sıkır şeyden. Bizim dostumuz tarafı sıkılır, bak. Dostumuz Görem, tarafı görem. çağrı tatmıyor. Görem, ben hardan Gözü sıkılır. bakın, Ben aradan. yakınım. Ben oraya yakınım ama hardan Gözü. sıkılır görebilmedim. Buralarda Gözüm varsa ben de bakın indi. Deyirəm de size çok Oradan şuman şeyden. görsem. De Burada görürüm. gördüm. Arxalayıram onları, arxalayıram. Aha gördüm, ben de gördüm hardan sıkıldığını. İndi onları Attım. beter güne koyuram onlar da baksınlar. İşaret attım, işaret. Oo yo burada değil ha. Arkada da hala. Aa, onlar alan gelir onlar tarafa. Ona göre onlar tercih edemez. Gerem diyen de artık çatmışam ben. Buradan risk edemirəm. Silah çok tap edəcək. Yaxşı görsən bir ala. Ha, gördüm mən. Artık onlar ölü de elə hesab elə. Korkutmak için duram onlara tarafı gözlə. Dayan. Silahın mermisi hamısının çok pis silahdır. Geldim ben. Ama Ölüdü bir söylüyorsan. dostum biri. Mənə gəlir bitirməyə. Ateşin başına keç çağır məni. Allah Ateşin dostumuz başına. ölüyor. Ateşin başına keç çağır məni tez. Burada. Ateş Zaten tap bir. şardadır. Dede orada Ay təpədə. gördüm. Uzaklıyorum ha. Tez təcil qaç sonra. Onlar gələcək. Allah O dostun qaldıracaq. elimden ne kötü gelirse ondan kaçırım nasa. Şey gözde Ben biraz bardı elimden olsun. oyunun kodunu değişebilmem ki daha süratli atmak için. Bir an. Onlar sen yakınlaşacaklar diye derdim ki şeyle. İndi elinde balta ile geç. Elinde ağır makine ile geçsen de elbette geç satarsın. Vururlar, Yokluyorlar. yapamam, elimi sakarım, haraklarım. Yokluyorlar sana. Diyesen. Biraz tələs. Onlar evvel oradan çıkmalıdır, falan gelir. Gel Alan çıktılar onu onu sağa. əhatə edir. Məncədən kullanırdılar arkadan Arkamdan oldu. sesler gelir, arkamdan. Neyse, ben Ana kaçtım, rahat olmadı sürüyorum. ama ustalar ölmüşüz biz. Yani düz divara çıkmaya çalışırsan kimi gelme. Biraz yandan götür. Rahat olma. İkimiz de çağırırsan da. Neye Çağırmak. basarım burada? Gören çağırmak olur. Burada hiç önemli olmuyor. Ah! Efe al, Efe bas. Taşın yanında can azalıyor. Lazım değil, burada hiç olmuyor ben bile. Daşların birine yakınmış. Daş Sesler çok uzaklardı bro, sesler çok uzaklardı yani. Allah. Ben böyle kalkmışam yani işte arkaya bak, en arkaya bak. Ben Sesler sen belimi kalkmışsın. birden öyle belirsen sonra ben günahlandırırım. Böyle lokasyon belli. Öyle bile sen bulmuşum bir şeydi yani. De Bu siz öyle heyecanlandırmaz bulmak söyledi. birinci olmaktır bir şey o. Çık onun Bunlar oradan. hazırlar iyi. Davay. Davay bir tane de. Bir tane de son. Hayda. Olmadı. Biz oyunda Yusuf'un içinde tam gitmiyor. Biz eğlendik, onlarsa kapışırlar öz aralarında. Çık bak Allah. şeyin üstüne, bu şeyin Alan üstüne yok. çık Alan istiyorsan. alan alan. Bu Çıkıramam nerede böyle ha. şeyin üstüne çık da istiyorsan, bu Alan alan. tepe kim var ya. Dostum basmış. Bilirim ya, korku. Adam orada olacak kim geldi ha. Orada olacak, öldüreceksen istiyorsan. İçinde olabilir galiba. Çok pis yerde diye oyda. Aman gel, aman Oyun gel. akrele yerde şey burada. Aha. Çıkma. Aha. Gir yere. Yok yok.
Tamam. Kontrol Adam. CTRL'ye bas, CTRL'ye bas, CTRL'ye bas. Güzel. Bas da CTRL'ye, ay başından burası. CTRL'ye niye basmamış? Ay. Ha. Aa, CTRL'ye ne olurmuş bu? Ha. CTRL'ye koy kontrol. Bir sen orada da adam. Bilirsen orada da.